parasal rəhbərliyi həyata keçirən iqtidai araşdırmaya Rüstəm Usubovdur. Amma o bu proseslərin heç birində iştirak eləmir. Onun əvəzində səlahiyyəti olmayan, həmin idarənin səlahiyyəti olmayan prokuror gəlir. Nə dedi, fikri nə oldu? Nə deyəcək? Dedilər ki, Nəsim Məhkəməsinin qərarı dəyişdirilmədən saxlanır. Rauf Mirqədirov iştirak edirdi. Nə dedi, onun fikri nə oldu? Rauf Mirqədirov əlbəttə ki, yəni, əsasız olaraq həbs olunduğunu və həbsdən çoxdan buraxılmalı olduğunu bildirdi. Bilirsiniz, indi bu iş üzrə başqaları da cəlb oldu. Yəni cəmi 3 nəfər təqsirləndirilən şəxs cəlb oldu. Və indi istintaq orqanı kimi dindirir, dindirmir, bizim məlumatımız yoxdur. Yəni onlar bizə hesabat vermir. Yəni qanunla indiki mərhələdə hesabat da verməlidirlər. Amma qanunla olan əsasız olaraq vətəndaşı həbsdə də saxlamalıdırlar. Yəni azadlığa buraxsınlar, nə qədər istəyirlər istintaq hərəkətləri aparsınlar, qalan məsələdir. Rauf Mirqədirovun cəmiyyətə, ictimaiyyətə, vəkili vasitəsinə söz oldu mu? Məhkəmə vasitəsinə. Rauf Mirqədirov həmişə olur ki, o təqsirsizdir, tamamilə təqsirsizdir, onları da həbsdə saxlanır. Və o, mən bir dəfə onun bu fikrini çatdırmışdım ki, o öz həbsini Rusiya xüsusi xidmətlərinin, xidmət orqanlarının fəaliyyətinə bağlamışdı. Bir dəsə hərdə saxlanır? Milli Təhlükəsizlik Nazirliyi İstintaq Təşkilatı. Saxlanma şəraitindən yəni narazılığı yoxdur. Səhhətində müəyyən problemlər var. Yəni, qan təzyiqi yüksəkdir. Yəni, Milli Təhlükəsizlik Nazirliyinin İstintaq Təşkilatında tibbi yardım da bayaq qədər yüksək səviyyədə.